Salam değerli dostlar, söz verdiğim kimi bugünden sonra silsileli şekilde senaryo dersleri paylaşacağım. Yeni videoları, yani senaryo yazmak isteyenler ekrana daha yakın otursunlar veya da senaryo yazmak isteyenler, bu bacarığı olanlara bu videonu paylaşsınlar ki onlar da senaryo necə yazılır kaydasını bilsinler ve ona uygun senaryonu ərsiyə getirsinler. Bugünkü dersimizde biz ümumi senaryo yazılma kaydası hakkında danışacağız. Növbəti derslerde ise artık bunların hamısına bir izah getireceğiz. Senaryonun mərhələlərini bu dərsdə izah edeceğim. Birinci növbədə senaryo həmişə bir neçə mərhəldən ibarətdir. Birinci gəlir hər zaman logline. İki, sinopsis. Üç, treatment. Mən bunların hamısının izahını digər dərslərdə verəcəm. Hələ ki, ümumi qaydada yazıram. Siz də dəftər və qələm götürüb bunların hamısını qeyd edin. Dördüncü mərhələdə isə artıq senaryonun özü gəlir. Logline ilə sinopsis arasında bəzən plotline var. Plotline'ın özü haqqında da ətraflı məlumat verəcəm. Ümumi senaryo, eğer bir insan senaryo yazıram deyirsə, bəzən bir fikir irəli sürürlər və deyirlər ki, mənim möhtəşəm bir senaryom var. Fikirdən senaryo olmur, ideyadan senaryo olmur. İdeya sadəcə bir başlanğıcdır, bir qığılcımdır. Bunun ardını gətirmək lazımdır. Yəni siz eğer bir yerə senaryom var deyə müraciət edirsə, artıq bütün bu qeyd etdiyim strukturlar, yəni bu qeyd etdiyim mərhələlərdən keçmiş bir nəticədə 60 və yaxud da 45 səhnədən ibarət olan bir material əlinizdə olmalıdır. Yəni o əgər əlinizdə yoxdursa, heç bir qapını döyüb deməyin ki, mənim möhtəşəm bir ssenarim var. Ssenarinin olması üçün bunlar şərtdir. Ssenari logline-dan başlayır. Logline 26 sözdə ssenarinin izahı deməkdir. Bu qısa şəkildə bunu izah edeyim. Növbəti dərslərdə daha geniş izah verəcəm. Sonraki mərhələ isə sinopsis gəlir. Sinopsis də artıq 1A4-də, 1A4 vərəqində hekayənin izahı deməkdir. Yəni qısa şəkildə hekayəni 1A4 şəklində izah etmək lazımdır. Treatment mərhələsində isə artıq 20-25 A4 səhifəsindən ibarət olur, bu ssenariyə görə dəyişir. Burada artıq xarakterlər, səhnələr detallı şəkildə yazılır. Bundan sonraki mərhələdə artıq sinopsislər ssenarinin özünə keçirlər. Ssenarinin özü də bəzi sistemdə 1A4 vərəqi 60 saniyə, yəni 1 dəqiqə sallanır, bəzilərində isə 90 saniyə. Yəni 60-90 saniyə arası 1A4 vərəqi hesablanılır. Yəni səhifələrin çoxluğu və yaxud da azlığı müəyyən hallarda önəm daşımır. Bəzən 60 səhifədən də və yaxud da 20 səhifədən də tam metrajlı film çıxartmaq olar. Amma bu o deməkdir ki, filmin tempi aşağı olacaq. Yəni səhifə sayı, səhnə sayı azaldıqca filmin tempi aşağı olur. Səhnə sayı çoxaldıqca filmin tempi daha da dinamik olur və bu janrlara da müxtəlif təsir edir. Filmin tempi haqqında da danışacağıq. Bacardığım qədər ssenari necə yazılır, senarist psixologiyası, senaristin kriteriyaları, bunların hamısına mən ətraflı şəkildə toxunacağım. Bu mövzunu, bugünkü videonu burada tamamlamaq istəyirəm. Bu qeyd etdikləri logline, sinopsis, treatment və ssenari. Bunları bir yerdə qeyd edin öz dəftərinizdə və növbəti dərsliklərdə bunlara daha ətraflı izah edəcəm. Yeni videolarımızı və bu tip videolarımızın ardın gəlməsi üçün kanalımıza, YouTube kanalımıza abunə olun və bildiriş xidmətini aktiv etməyi unutmayın. Qeyd etdiyim kimi, bacardığınız qədər əgər ssenariyo yazmaq istəyən bir tanışınız varsa, videonu onlarla paylaşın ki, onlar da ssenariyo yazılma qaydası ilə tanış olsunlar.